Əla Sərdar bəydən danışmışkən, Sərdar bəb bu günlərdə bu Mərak media qonağı olanda e, ona sual verdim ki, e, çoxları qınayır ki, Türkiyənin bu qədər dəstəyindən sonra nəyə görə ölkə başçısı Rusiyaya 2 dəfə səfər elədi, amma Türkiyəyə səfər eləmiyib hələ də? O belə bir cavab verdi ki, e, daxildə olan 5-ci kolon e, çox böyük təhlükədir və ölkədən prezidentin çıxması çox böyük bir ağır nəticəyə gətirib çıxarır. On bu fikirlərlə razısınızmı? 200% razıyam mən. İstəməzdim şey cənab prezident bundan sonra şhaya da keçsin, oyuğlara da keçsin. Ona görə ki, bizdə də rayonlardan ciddi məlumatlar alırıq. 5-ci kolon çalışır ki, prezident ölkədən çıxan kimi dövlət çevrilş eləsinlər. İnqilab komitələri yaradıblar. Bu sadə e, adını çəkmək istəmirəm. E, Bəzilərini tutduqlar indi səfir olub, üst olubdur. Hansı mesajları verirlər? Xaricdən bizə ciddi məlumatlar var. Məsələn, əgər İran dövləti təbliğ eləyirsə ki, Allah Şürpəzad Azərbaycanın hakimdə yerəcək. Prezident necə gətsin? Ölkəni yəngəsiz qoysun necə gətsin? Kim otd olsun? Kimə? Bu büründəki xəyanətçilərə s hava limanımızı bağlasınlar prezidentin enməyə yeri olmasın samolyotla. Ona görə Sərdarbay da çox haqlıdır. Biz informasiya, bizim o qədər böyük məlumatlarımız var ki, o məlumatları biz e, ixrac eləməliyik, çatdırmalıyıq. Sərdarbay da böyük məlumatlı, mələk adamdır.